Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Rusiya sülh məramlarının Qarabağda daha bir məntəqəsi ləğv edildi. Erməni politologdan şok Qarabağ açıqlaması. Zərər çəkmişlər ifadə verdi. Vaqif Xaçaturyan Azərbaycanca danışdı. Həmasa ağır zərbə. Rus ordusu dayanmaq bilmir. Ukrayna şəhəri mühasirəyə alınır. Durdu. Kontingentin xidmət müddəti 5 il təşkil edir. Tərəflərdən hər hansı biri müddətin bitməsinə 6 ay qalmış müddəanın tətbiqinə xitam vermək niyyətini bəyan etməzsə, sülh məramların qalma müddəti avtomatik olaraq daha 5 il uzadılmış sayılacaq. Aşbanın Azərbaycana qarşı qətnaməsi boş sözlərdən ibarətdir. Bunu erməni politoloq Artur Xaçikyan deyib. Qətnamə bizim üçün yaxşı haldır, amma heç nə gətirməyəcək. Çünki artıq Avropanın Azərbaycana qarşı heç bir sanksiya tətbiq etməyəcəyi barədə bəyanatı var. Düşünürəm ki, bu bir düstur olaraq qalacaq. Həmişə olduğu kimi gözəl sözlər deyəcəklər. Başqa heç nə gözləməzdim. Politoloq bildirib, Xaçikyan qərbdən Azərbaycana qarşı real addımların atılmayacağını iddia edir. Politoloq mümkün Ermənistan-Azərbaycan savaşında qərbin ölkəsinə hərbi yardım və prosesə müdaxilə etməyəcəyini söyləyib. Stat. Avropa hökumətlərinin başçıları bildiriblər ki, heç bir şəkildə kömək edə bilməzlər. Ermənistana hərbi yardım Azərbaycana qarşı sanksiyalar olmayacaq. Eyni zamanda Xaçikyan hesab edir ki, Həmas-İsrail savaşı başladıqdan sonra və Ukraynada davam edən müharibə fonunda Cənubi Qafqaz arxa plana keçib. Qanunsuz erməni silahlı birləşmələrinin üzvləri tərəfindən Xocalı rayonunun Meşəli kəndində soyqırımı törədənlərdən biri Xaçaturyan Vaqif Çerkezov için cinayət işi üzrə zərər çəkmiş İlham Kazımov ifadə verib. Zərər çəkmiş şəxsin sözlərinə görə Vaqif Xaçaturyanın özünü yox, atasını tanıyıb. Meşəli kəndinə hücumdan danışan zərər çəkmiş bildirib ki, həmin gün 25 nəfər qətlə yetirilib, 24 nəfər isə yaralanıb. Stat. Həmin hadisələr zamanı atam da şəhid oldu. Atam Xəlil Ovçu idi. Onu vurdular ki, nişan ala bilməsin. Uşaqları da öldürdülər. Mənə Qasımova Nübar dedi ki, bizimkiləri Vaqifin dəstəsi qırdı. Mən də həmin hadisələrdən sonra Vaqifi tanıdım. Vaqif tutulanda dedim ki, düşmənimizi tutdular. Ona ömürlük cəza verilsin. Zərər çəkmiş bildirib ki, Nübar Qasımova ayağından yaralanmış, əri isə həlak olmuşdu. Onun sözlərinə görə, məktəbin mühafizəsini həyata keçirib. Çalışıb ki, məktəbə erməni silahlı şəxs girməsin. Stat. 3 güllə atdılar. Sonra yerdən göydən od yağdı. Elə bil ki, bu atəş parol idi. Laçın rayonuna tərəf yol açıq idi. Çox adam o tərəfə çıxdı. Yoxsa daha çox həlak olanlar olacaqdı. Biz 3 saat müqavimət göstərdik, sonra silahlarımız tükəndi. İlham Kazımov deyib ki, Vaqif Xaçaturyan özünü artistliyə qoyur, güya heç kimi tanımadığını bildirir. O, təqsirləndirilən şəxsdən şikayətçi olduğunu, ona ömürlük cəza verilməsini istəyib. Digər zərər çəkmiş sabiq polis işçisi Neymət Rəcəbov da ifadə verib. Stat. 1988-ci ildən sonra ermənilər vəhşiləşdilər, bizim maşınları daşladılar. Hadisə günü kəndimizə hücum etdilər, güllə dolu kimi yağırdı. Zərər çəkmiş bildirib ki, hadisə zamanı atası şəhid olub, özü isə yaralanıb. Zərər çəkmiş Vaqif Xaçaturyanın yalan danışdığını bildirib, ona ömürlük cəzası istəyib. Stat. Vaqif həmin hadisələr zamanı batalyon komandiri idi. Bir ailəni qırdılar. 17 yaşında qızı, ata və anasını öldürdülər. Elə hücum etmişdilər ki, özünüzü müdafiə edə bilmirdik. Vaqif Xaçaturyan bu zərər çəkmişi də onun qardaşını da tanıdığını bildirib. Amma zərər çəkmiş onu tanımadığını söyləyib. Zərər çəkmiş Badara kəndində donuz otaran çərkəzi tanıdığını bildirib. Azərbaycan dilində danışan Vaqif Xaçaturyan zərər çəkmiş şəxsi tanıdığını deyib. İsrail Müdafiə Qüvvələri Qəzzada Həmas liderlərindən birinin məhv edildiyini açıqlayıb. Hücum nəticəsində Həmasın Qəzza Şurasının rəhbəri Üsamə Mazini öldürülüb. Mazini əsirlərə cavabdeh olub, İsrailə qarşı hücumlarda iştirak edib. Rusiya qüvvələri Avdiv şəhərini mühasirəyə almaq cəhdlərini dayandırmır. Son sutka ərzində Ukrayna qoşunları bu istiqamətdə qarşı tərəfin ondan çox hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Son 24 saat ərzində cəbhədə 72 toqquşma baş verib. Ukrayna ordusu Kupyan istiqamətində Sinkivka və İvanivka rayonlarında Rusların 15-ə yaxın həmləsinin qarşısını alıb. Baxmut istiqamətində Andrivka qəsəbəsi ərazisində isə Rusların 3 hücumu dəf edilib. Bundan
başqa Ukrayna müdafiə qüvvələri Baxmutun cənubunda hücumlarını davam etdirir. Ukrayna ordusu Marində 15, Şaxtyor istiqamətində Zalatoya, Niva və Prechistivkada daha 5 hücumun qarşısını alıb. Ukraynanın qüvvələri Melitopol istiqamətində hücum əməliyyatını davam etdirir. Zaporojye vilayətinin qərbindəki ərazilərdə müsbət nəticələr var. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.